Naxçıvan Muxtar Respublikasının Turizm Departamentinin təşkilatçılığı və Azərbaycan Respublikası Dövlət Turizm Agentliyinin dəstəyi ilə Nuh Diyarı Naxçıvan infoturu başlayıb. Nuh Diyarı Naxçıvan infotur proqramı davam edir. Məlumatı bildirmək istəyirəm ki, Dövlət Turizm Agentliyinin dəstəyi ilə və Naxçıvan Turizm Departamentinin dəstəyi ilə dünənləri media mənsublarından ibarət və turizm təşkilatlarından ibarət bir qurum infotur proqramındadır və eyni zamanda dünən rəsmi hissə həyata keçirildi. İrandan və Türkiyədən gələn məsləkdaşlarımızla bərabər Naxçıvan üzərindən ortaq turizm marşrutlarının yaradılması, gələcəkdə İpək yolu layihəsində Naxçıvanın da bu layihəyə qoşulması perspektivləri müzakirə olundu. Əslində bu formatda deyə bilərik ki, bu say tərkiblə ilk dəfə idi belə bir geniş formatda tədbir həyata keçirilirdi. Düşünürük ki, bu 2-3 gün ərzində turizmçilərin keçdi qərarları ilə və istəkləri ilə gələcəkdə bu marşrutun deməli müxtəlif bazarlara bazarlarda deməli təbliğ realizasiyası həyata keçiriləcək və inanıram ki bu tədbirdən sonra biz xarici partnerlarımıza məhz Naxçıvana təşkil olunacaq turlarla bağlı bir paket proqram tədbir edə bilərik. İnfotur çərçivəsində Azərbaycanı, Türkiyə və İranı təmsil edən turizm şirkətləri və media nümayəndələri Naxçıvana gəliblər. İnfoturun ilk günündə iştirakçılar ümumi lider Heydər Əliyevin Naxçıvan şəhərinin baş meydanında əzəmətlə ucalan abidəsini ziyarət edib, abidə önünə tər güllər düzüb, ulu öndərimizin xatirəsinə etiramlarını bildiriblər. İnfotur bölgənin turizm potensialını tanıdırması üçün çox böyük əhəmiyyətə malikdir. Çünki gələn turizmçilər, gələn turizm agentliklərinin sahibləri öz gözləri ilə Naxçıvan potensialını görürlər, Naxçıvan turizm potensialını görürlər və turizm obyektləri ilə tanış olurlar. Demək ki, hər hansı ki, infoturda Azərbaycanın müxtəlif bölgələrindən, yəni də əsasən Bakıda yerləşən böyük turizm şirkətləri, İrandan və Türkiyədən gələn müxtəlif turizm agentliklərinin sahibləri iştirak edirlər və onlar belə Naxçıvanda olan turizm obyektləri ilə yaxından tanış olurlar. Hesab edirəm ki, bu infoturun Naxçıvan üçün böyük bir qatqısı olacaqdır. Çünki agentliklə sahibləri özləri bu hadisəni, bu turizm obyektlərini görməklə daha yaxşı satış təşkil edə biləcəklər. Və buna görə də bu infoturun təşkilatçısı olan, dəstəkçisi olan Əkşizan Bobildə təşəkkür edirəm ki, belə gözəl bir infotura ev sahibi edir. Naxçıvan Biznes Mərkəzində Muxtar Respublikamızda mövcud olan biznes mühiti, istehsal olunan məhsullar barədə qonaqlara ətraflı məlumat verilib. Naxçıvanda daxili tələbatı ödəyən yerli məhsulların istehsalı və sənətkarlıq nümunələri qonaqlarda xüsusi maraq oyadıb. Naxçıvanın turizm potensialı çox yüksəkdir və biz Naxçıvanda səfərdə olarkən görürük ki, Naxçıvanın turist qəbul etmə potensialı və ümumiyyətlə gəzməli, görməli yerləri, tarixi, mədəni, tarixi abidələri çox yüksək səviyyədə inkişaf edib və burada artıq turistləri lazımi şəkildə qəbul etmək üçün bütün şəraitlər yaradılıb. Eyni zamanda otellərin sayı da kifayət qədərdir ki, turistləri burada rahat şəkildə qəbul edə bilək və gələcəkdə də biz düşünürük ki, Naxçıvan turizm destinasiyası olaraq Azərbaycanın ən vacib destinasiyalarından biri olacaq. Naxçıvan Biznes Mərkəzində keçirilən açılış mərasimi çərçivəsində Azərbaycan, Türkiyə və İran İslam Respublikasını təmsil edən turizm şirkətlərinin nümayəndələri arasında biznesdən biznesə formatlı görüşlərdə əməkdaşlıq perspektivləri qiymətləndirilib. Akif Şükrəmli Çinəsət, Yenilik Gündəlik bilgi paylaşımı üçün.